Burada da göründüğü kimi Qarabağ'a ait abide qoyulubdu 44 günlük müharibəyə. Bizim qurban getmiş əskərlərimizin yalnız abidə yox, sağ qalanlarına da, qazilərə, veteranlara hörmət edilməlidir ki, yəni vətən yalnız populist çıxışlar demək deyil. Vətən odur ki, orada insan vətəni ilə qürur duysun, gözəl yaşasın, özünü təhlükəsiz hiss eləsin, qazisinə 80 manat verilməsin, müharibə veteranları layiq olduğu dəyəri alsın, bundan da yalançılar, riyakarlar istifadə etməsin. Yəni, vətən insan deməkdir. Vətən sadəcə heç bir dəyər olmayan, prinsiplər yüklənməyən bir nəsnə deyil. Yaxud da zaman-zaman populizmə, belə deyək, lazım gələndə vətən demək deyil. Allah şəhidlərimizə rəhmət eləsin, qanları yerdə qalmasın. Vətənin qalan oğul və qızları ləyaqətli həyat yaşasın. Kasıbların oğul uşaqları ölüb, İlham Əliyev və Harın məmurların oğul uşaqları harınlıq içində yaşamasın yenə. Yenə də onlara ölüm lazım gələndə qurbanlıq ət olmasınlar. Bax, mənim şəhidlər önündə demək istədiklərim budur.